İsmail Uğur Dursunoğlu. Ben uşağın rəhmətli Aysunun əmsiyəm. Dəm qazından yox. O təbii qazdan evə qaz sızma nəticəsində zəhərlənib. Bunu analizdə götürüblər, müayinə də eləyiblər. Uşaq yani belə indi hadisədir baş verib. Aparmış uşağı aparıblar bəli mərkəz xəstəxanaya Göyçay rayon mərkəz xəstəxanasına. Koma vəziyyətində olub uşaq ora çatanda. Reanimasiyada olub elə bir sutka orada qalandan sonra uşağı orada ambulans təşkil ediblər. Həmin ambulansla da Bakı taksimatologiya şöbəsinə semaşka aparmış. Orada da o uşaq 2 saat 3 saat belə qalardı məsələn 2 saat. Onunla da uşaq dünyasını dəyişir. Evdə bizə hansı şərait var? Evdə elə bil o uşaq evə qaz sızma nəticəsində olub. Qazı söndürmək istəyib söndürüb qaz sönməyib. Atası da evə gələndə görüb ki evə qaz sızır. Qızım qazı kim keçirib? Ev mən keçmişəm amma evdə qaz yoxdur. Bunu atası da təsdiqləyə bilər. Necə xəbərləyir? Kimə xəbər verir? Öz dayısı qızına zəng edib, dayısı qız da uşağın atasına, anasına, qardaşına zəng edib, onlar gəlib satıblar. Elə eyni bir vaxtda gəlib satıblar. Gəlib görürlər ki, uşaq həyətdə sıfıraq idi. Sonra götürüblər, uşaq məsələn çıxardıblar yuxarı, görürlər evdə qaz sızır, onu bağlayıblar. Qızım qazı ki, bağlayıb deyib özüm, halbuki qaz bağlanmayıbmış. Səhvən qazı yenidən o açıb. Bəli, bəli, nişanlı olub. Nişanlı deyəndə belə demək olar ki, deyəkli olub bu uşaqlar bir-birinə də bu hələ məktəbdə 17 yaşı var. Gözlük bir 2 ildən sonra bu uşağa məsələn xeyir iş edərdilər. İndi taleyləri belə gətirib bununla da məsələn. Atası evə gəlib girərkən, uşağı evə təzən həyatı evə gətirəcək, görüb evdən qaz iyi gəlib. Qaz iyi gəlib. Baxıb deyib, ay bala, ay uşaq, bu qazı kim söndürüb, başı eləyib ata mən. Bax, krantdan elə bir ki, söndürmək istəyərkən, bu krantlar belə bir, bəlkə də bunu bərk vurub keçib, oyda o. Görüb ki, evə qaz çıxır, qazlar, bəlk. Bax, bu belə, bu hadisə belə başı. Bax, bu evdə olub. Telefon yok. Bakıdan elə bizə dedilər ki, bəs öyrəndik konservatifini qazlamadı. Konservatifinə zəng gəldi. Thank you.